Salam, bu dərsimizdə onluq kəsrlərin toplanması və çıxılması haqqında məlumat verəcəyik. Onluq kəsrlərin toplanmasını misal üzərində izah edək. Məsələn, onluq kəsr şəklində verilmiş 247 tam 1386 və 324 tam 1147 ədədlərini toplayaq. Əvvəlcə verilmiş ədədləri mərtəbə vahidlərinə ayıraq və sağdan, yəni, mində birlər mərtəbəsindən etibarən toplama əməlini həyata keçirək. 0 tam mində 6, üstəgəl 0 tam mində 7, bərabərdir 0 tam mində 13. Bu zaman alınan 0 tam mində 13 ədədini bir daha mərtəbə vahidlərinə ayıraq. Bu zaman alınan cəmdəki 0 tam yüzdə 1 toplananı növbəti mərtəbə üzrə, yəni, yüzdə birlər mərtəbəsi üzrə olan toplama əməlində iştirak edəcək. 0 tam mində 13 bərabərdir 0 tam yüzdə 1, üstəgəl 0 tam mində 3. Daha sonra növbəti mərtəbədən, yəni, yüzdə birlər mərtəbəsindən etibarən toplama əməlini həyata keçirək. 0 tam yüzdə 8, üstəgəl 0 tam yüzdə 4. Bərabərdir 0 tam yüzdə 12. Bu zaman alınan 0 tam yüzdə 12 ədədini bir daha mərtəbə vahidlərinə ayıraq. 0 tam yüzdə 12 bərabərdir 0 tam onda 1, üstəgəl 0 tam yüzdə 2. İndi isə alınan 0 tam yüzdə 2 ədədi ilə mində birlər mərtəbəsi üzrə toplama əməli zamanı əmələ gələn 0 tam yüzdə 1 ədədini toplayaq. Bu zaman aldığımız 0 tam onda 1 toplananı növbəti mərtəbə üzrə, yəni onda birlər mərtəbəsi üzrə olan toplama əməlində iştirak edəcək. 0 tam yüzdə 2, üstəgəl 0 tam yüzdə 1, bərabərdir 0 tam yüzdə 3. Daha sonra növbəti mərtəbədən, yəni onda birlər mərtəbəsindən etibarən toplama əməlini həyata keçirək. 0 tam onda 3, üstəgəl 0 tam onda 1, bərabərdir 0 tam onda 4. İndi isə alınan 0 tam onda 4 ədədi ilə yüzdə birlər mərtəbəsi üzrə toplama əməli zamanı əmələ gələn 0 tam onda 1 ədədini toplayaq. 0 tam onda 4, üstəgəl 0 tam onda 1, bərabərdir 0 tam onda 5. Daha sonra növbəti mərtəbədən, yəni təkliklər mərtəbəsindən etibarən toplama əməlini həyata keçirək. 7 üstəgəl 4, bərabərdir 11. Bu zaman alınan 11 ədədini bir daha mərtəbə vahidlərinə ayıraq. Bu zaman aldığımız 10 toplananı növbəti mərtəbə üzrə, yəni onluqlar mərtəbəsi üzrə olan toplama əməlində iştirak edəcək. 11 bərabərdir 10 üstəgəl 1. Daha sonra növbəti mərtəbədən, yəni onluqlar mərtəbəsindən etibarən toplama əməlini həyata keçirək. 40 üstəgəl 20 bərabərdir 60. İndi isə alınan 60 ədədi ilə təkliklər mərtəbəsi üzrə toplama əməli zamanı əmələ gələn 10 ədədini toplayaq. 60 üstəgəl 10 bərabərdir 70. Daha sonra növbəti mərtəbədən, yəni yüzlüklər mərtəbəsindən etibarən toplama əməlini həyata keçirək. 200 üstəgəl 300 bərabərdir 500. İndi isə mərtəbələr üzrə aldığımız ədədləri toplayaraq yekun cavabı alaq. Beləliklə alırıq ki, 247 tam 1386 üstəgəl 324 tam 1147 bərabərdir 571 tam 1533. Verilən onluq kəsirləri alt-alta yazaraq, qeyd etdiyimiz qaydada cəmi hesablayaq. Fikir verdinizsə, bu zaman vergül vergülün altında yazılır və hər iki ədəddə vergüldən sonrakı rəqəmlərin sayı bərabərdir. 247 tam 1386 üstəgəl 324 tam 1147 bərabərdir 571 tam 1533. Onluq kəsirlərin toplanması zamanı vergül vergülün altında yazılır. Daha sonra toplama prosesi natural ədədlərdə olduğu kimi davam etdirilir. Alınan cəmdə də vergül vergülün altında yazılır. Əgər onluq kəsirləri topladığımız zaman verilən ədədlərdə vergüldən sonrakı rəqəmlərin sayı fərqlidirsə, bu zaman uyğun ədədin sonuna 0 və ya 0-lar əlavə etməklə vergüldən sonrakı rəqəmlərin sayını bərabərləşdirmək mümkündür. Fikrimizi misal üzərində izah edək. Məsələn,
326 tam mində 28 və 243 tam yüzdə 68 ədədlərini toplayaq. Fikir veririk isə, birinci ədəddə vergüldən sonra 3 rəqəm varsa, ikinci ədəddə vergüldən sonra 2 rəqəm var. Əgər ikinci ədədin sonuna 0 əlavə etsək, bu zaman 243 tam mində 680 ədədini alırıq ki, bu zaman vergüldən sonrakı rəqəmlərin sayı bərabərləşir. İndi isə bildiyimiz qaydada cəmi hesablaya bilərik. Alırıq ki, 326 tam mində 28 üstə gəl 243 tam mində 680 bərabərdir 569 tam mində 708. Onluq kəsirlərin çıxılmasını misal üzərində izah edək. Məsələn, onluq kəsir şəklində verilmiş 247 tam mində 254 ədədindən 132 tam mində 876 ədədini çıxaq. Əvvəlcə verilən ədədləri mərtəbə vahidlərinə ayıraq və sağdan, yəni mində birlər mərtəbəsindən etibarən çıxma əməlini həyata keçirək. Müşahidə edirik ki, 0 tam mində 4 ədədindən 0 tam mində 6 ədədini çıxmaq mümkün deyil. Bu məqsədlə, yüzdə birlər mərtəbəsindəki 0 tam yüzdə 5 ədədini cəm şəklində yazaq və 0 tam yüzdə 1 ədədini mində birlər mərtəbəsinə əlavə edərək, mində birlər mərtəbəsində 0 tam mində 14 ədədini alaq. Bu zaman, yüzdə birlər mərtəbəsində 0 tam yüzdə 4 ədədi qalır. Beləliklə, mində birlər mərtəbəsi üzrə alınan 0 tam mində 14 ədədindən 0 tam mində 6 ədədini çıxaq. 0 tam mində 14 çıx. 0 tam mində 6 bərabərdir 0 tam mində 8. İndi isə yüzdə birlər mərtəbəsi üzrə çıxma əməlini həyata keçirək. Müşahidə edirik ki, alınan 0 tam yüzdə 4 ədədindən 0 tam yüzdə 7 ədədini çıxmaq mümkün deyil. Bu məqsədlə, onda birlər mərtəbəsindəki 0 tam onda 2 ədədini cəm şəklində yazaq və 0 tam onda 1 ədədini yüzdə birlər mərtəbəsinə əlavə edərək yüzdə birlər mərtəbəsində 0 tam yüzdə 14 ədədini alaq. Bu zaman onda birlər mərtəbəsində 0 tam onda 1 ədədi qalır. Beləliklə, yüzdə birlər mərtəbəsi üzrə alınan 0 tam mində 14 ədədindən 0 tam yüzdə 7 ədədini çıxaq. 0 tam mində 14 çıx 0 tam yüzdə 7 bərabərdir 0 tam yüzdə 7. İndi isə onda birlər mərtəbəsi üzrə çıxma əməlini həyata keçirək. Müşahidə edirik ki, alınan 0 tam onda 1 ədədindən 0 tam onda 8 ədədini çıxmaq mümkün deyil. Bu məqsədlə, təkliklər mərtəbəsindəki 7 ədədini cəm şəklində yazaq və 1 ədədini onda birlər mərtəbəsinə əlavə edərək, onda birlər mərtəbəsindəki 1 tam onda 1 ədədini alaq. Bu zaman təkliklər mərtəbəsində 6 ədədi qalır. Beləliklə, onda birlər mərtəbəsi üzrə alınan 1 tam onda 1 ədədindən 0 tam onda 8 ədədini çıxaq. 1 tam onda 1 çıx 0 tam onda 8 bərabərdir 0 tam onda 3. İndi isə təkliklər mərtəbəsi üzrə alınan 6 ədədindən 2 ədədini çıxaq. 6 çıx 2 bərabərdir 4. İndi isə onluqlar mərtəbəsi üzrə 40 ədədindən 30 ədədini çıxaq. 40 çıx 30 bərabərdir 10. İndi isə yüzlüklər mərtəbəsi üzrə 200 ədədindən 100 ədədini çıxaq. 200 çıx 100 bərabərdir 100. Beləliklə, mərtəbələr üzrə alınan ədədləri toplayaraq, yekun nəticəni müəyyənləşdirərək alırıq ki, 247 tam mində 254 çıx 132 tam mində 876 bərabərdir 114 tam mində 378. Verilən onluq kəsirləri alt-alta yazaraq, qeyd etdiyimiz qaydada fərqi hesablayaq. Fikir verirsinizsə, bu zaman vergül vergülün altında yazılır və hər iki ədəddə vergüldən sonrakı rəqəmlərin sayı bərabərdir. 247 tam mində 254, 132 tam mində 254, 114 tam mində 378. Onluq kəsirlərin çıxılması zamanı vergül vergülün altında yazılır. Daha sonra çıxma prosesi natural ədədlərdə olduğu kimi davam etdirilir. Alınan fərqdə də vergül, vergülün altında yazılır. Vergüldən sonrakı rəqəmlərinin sayı,
fərqli olan ədədlər üzrə çıxma əməlini yerinə yetirərkən, uyğun ədədin sonuna 0 və ya 0-lar əlavə edilməklə vergüldən sonrakı rəqəmlərinin sayı bərabərləşdirilir. Fikrimizi bir neçə misal üzrə izah edək. Məsələn, 253 tam %25 ədədindən 147 tam mində 163 ədədini çıxaq. Müşahidə edirik ki, vergüldən sonrakı rəqəmlərin sayı fərqlidir. Bu zaman 253 tam %25 ədədinin sonuna 0 əlavə etməklə vergüldən sonrakı rəqəmlərin sayını bərabərləşdirmək mümkündür. Beləliklə alınır ki, 253 tam mində 250 çıx 147 tam mində 163 bərabərdir 106 tam mində 87. İndi isə 26 tam %15 ədədindən 12 tam 10'da 2 ədədini çıxaq. Müşahidə edirik ki, vergüldən sonrakı rəqəmlərin sayı fərqlidir. Bu zaman 12 tam 10'da 2 ədədinin sonuna 0 əlavə etməklə vergüldən sonrakı rəqəmlərin sayını bərabərləşdirmək mümkündür. Nəticə olaraq alınır ki, 26 tam %15 çıx 12 tam %20 bərabərdir 13 tam %95. Toplamanın yer dəyişmə və qruplaşdırma xassələri onluq kəsirlər üçün də doğrudur. Toplananların yerini dəyişdikdə cəm dəyişmir. A üstəgəl B bərabərdir B üstəgəl A. Məsələn, 2 tam %49 üstəgəl 3 tam %57 bərabərdir 3 tam %57 üstəgəl 2 tam %49 bərabərdir 6 tam %6. Toplananları istənilən şəkildə qruplaşdırıb, nəticəni hesablamaq olar. A üstəgəl B üstəgəl C bərabərdir A üstəgəl C üstəgəl B bərabərdir B üstəgəl A üstəgəl C. Məsələn, 2 tam %49 üstəgəl 3 tam %57 üstəgəl 6 tam %51 bərabərdir 2 tam %49 üstəgəl 6 tam %51 üstəgəl 3 tam %57 bərabərdir 9 üstəgəl 3 tam %57 bərabərdir 12 tam %57. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.